Ölkədə rəsmi iş yeri olmayan şəxslər də sığorta olunan hesab edilir. Vətəndaşlar icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində tibbi xidmətlərdən yararlanmaq üçün tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyində olan istənilən dövlət tibb müəssisəsinə müraciət edə bilər. İcbari tibbi sığorta üzrə dövlət agentliyinin koordinatoru Pərvin Baxşəliyeva deyir ki, rəsmi iş yeri olmayan şəxslərin sığorta haqqı dövlət tərəfindən ödənilir. Təbibin tabeliyində olan dövlət tibb müəssisələrində müvafiq xidmətin göstərilməsi mümkün olmadıqda vətəndaş verilən göndəriş vərəqəsi əsasında müqaviləli tibb müəssisəsinə müraciət edə bilər. Təcili və təxirə salınmaz hallarla bağlı isə istənilən özəl tibb müəssisəsinə müraciət etmək mümkündür. Bu qayda belədir ki, vətəndaşa özəl tibb müəssisəsində stasionar şəraitdə göstərilən hər hansı bir tibbi xidməti agentlik xidmətlər zərfində göstərilmiş tariflərə uyğun olaraq ödəyir. Qeyd etdiyim kimi, əgər bu tibbi xidmət xidmətlər zərfinə daxildirsə. Digər bir məqamda planlı tibbi xidmətin göstərilməsidir ki, özəl tibb müəssisələrində vətəndaşlara göndəriş əsasında planlı tibbi xidmət göstərilir. Ən çox vətəndaşları maraqlandıran sualdır bundan ibarətdir ki, əgər vətəndaş 2 və daha çox yerdə çalışırsa, əmək müqaviləsi ilə və ya xidmətə müqavilə ilə fəaliyyət göstərirsə, qeyd edək ki, bu şəxslərində hər iki iş yerindən icbari tibbi sığorta haqqı tutulur.